Bir gün sizin de başınıza gelebilir. Birden başladı. Başlayanda da kurtarmak bilmir daha. Ne? Yağış da. Yağış. He, asiman saf idi. Bilmirəm niye birden tutuldu. Magnetofonun var. Niye? Birinde bir şey olar, birinde olmaz. Düz deyirsən. Bu neydi elədin, abırsız? Yaxşı ay kişi, bağışlayın. İndi biz adət eləmişik də. Niyə narahat olursan? Ah, düş aşağı. Fikir vermə, böyük baba. Düş aşağı, tez ol, düş. Çox pissən. Sənlə mənə ləzzət eləmədi. Cəhənnəmə ki, dedim ki, düş aşağı. Səhv eləyirsən. Balaca Bəhram kimlə sözləşirsə, onun üçün ağır qutarır. Bəhram kiçiydi, bilmirəm nədir. Sən dəlisən, yoxsa özünü dəliliyə qoymuşsan. Get, itil aşağı. Dəlisən sən ki, kiçik Bəhram əsəblərini körramısan. İndi necədir? Magnetofonun var? Eşitdin nə dedim? Pul çantanı ötür gəlsin, tərpən. Yaxşı, al, hamısı sənin olsun, amma burax gedin. Əslində mənim iş prinsipim belədir. Yox, yaxşıdır. Sən əhli oğlansan. Onda qoy gedim. Al, bu da taksinin kirayə puludur. Nə? Yəni siz taksi ilə gedirsiniz. Mən maşından. Biraz da piyada get. Mən bir ömürdür ki piyadayam. Yoruldum. Ahmak.
bizə təhvil verəndə başa düşərsən. Əclafım benim, əclaf. Yenə dalaşdın? Niyə yatmamsan? Nigaran idim. Ayana, nədən nigaransan? Ondan nigaranam ki, həmişəki kimi hər gecə qanlı üz gözlə, yırtılmış paltarla gəlib su kənarında oturursan. Yorulmuşam sənin əlindən. Deyirlər, oğlanlar dalaşmayınca kişi olmurlar. Qiyməti qanlı ölçülən kişilik heç nəyə dəyməz. Sən bu iki üç damcıya qan deyirsən? Xeyr. Ata başının üstündə deyil. Kol dibindən çıxmamsan ki, ürəyin nə istəyir eləyəsən. Ax, indi mən neynədim ki, sən bu cür şikayətlənirsən? Bax, bu qanlara görə şikayətlənirəm. Nə qədər mən sənin əlindən çəkim? Al, başını qurula. Mən sabah hərbi komissarlığa gedəcəm. Sən də biraz dara düşən kimi o dəqiq əsgərliyə getmək istəyirsən. İki yolum var, ya universitet, ya da əsgərlik. Dərs oxusam nə olacaq ki? İndi bütün həkimlər və mühəndisləri görürsən də, taksi sürücüsü işləyirlər. Elə ona görə əsgərliyə gedirəm ki, adam olum. Bəs sonra? Axır sən neynəmək istəyirsən? Ana qurban, bir adi diplomla da ki, taksi şoförü kimi işə götürmürlər. Mən Müctəbanın dayısı ilə danışdım. Söz verdi ki, əsgərlikdən sonra bizim əlimizi bir yerə çatdırsın. Hara? Dükana. Mənim üçün xarici pasport alacaq. Onun üçün mal gətirməyə Türkiyə və Dubaya göndərəcək. Nə mal? Qorxmana. Cins şalvar, köynək və xarici paltarlar.
Sən hələ bir dəfə qəbul imtihanına get, bəlkə qəbul olunarsan. Zarafat eləyirsən? Ay kişinin qızı, imtihanın xərci var, dərsi və testi var. Unut ana, imtihanlarda iştirak eləmək mənə yaraşmaz. Mən elə əsgərliyə gedirəm. Bir dayan görüm, boynuna nə olub? Davada halva paylamırlar ki. Sən özün də yaxşı bilirsən ki, mən daha şər axtarmıram. Əslində, həmin boyun bağının üstündə dava düşdü. Motosikletli adam uğurlamaq istədi, mən də qoymadım. Ay Allah. Yemək yemisən? Toxam. Yaxşı, get yat. Çiyinləri dar deyil. Yoxla gör boyuna görədir. Bunu neynirsən? Nəyi? Şalvarı. Aa, nə vaxtdan şalvar sənin üçün o qədər mühüm olub? Elə bildim, yumaq istəyirsən. Nədir, yusam nə olar ki? Bağışda, elə belə dedim. O tərəfə gəlmə, müştərimiz var. Nə vaxt gedirlər? Müştəridir də, müştərini qova bilmərəm axı. Götür ana. Bu hardandı səndə? İşlədim də. Neynədin ki, bir gecəyə sənə 50 tümən verdilər? Müçtəbanın dayısı üçün hamballıq eləmişəm. Müçtəbanın dayısının da pulları artıqlıq eləyib, hə? Hardan pulu artıb? Müçtəba ilə birlikdə çoxlu mal daşıdıq. Türkiyədən ya Dubaydan? Sən and verirəm, atamın qəbrinə götür. Ay kişinin qızı, əgər götürməsən, mənim daha işləməyə meylim olmaz ana. Başa düş. Bilirsən, nədə atana çəkmirsən? Danışmağımla. Bərəkallah. Onu taxçanın yuxarısına qoy. Ay, sağ ol. Thank you.
Buradan inirsən. Səninlə danışmağa gəlmişəm. Biz sözümüzü danışdıq. Biz danışmamışıq. Axı mən heç bilmirəm nə baş verib. Sən əvvəldən bilirdin ki, axırı nə olacaq. Sabircan, mənlə belə eləmə. 100 dəfə sənə demişəm, bura gəlmə. Mən sənlə danışmalıyam. İndi ustam gələcək. Sabir. Nə, nə deyirsən? Sən Allah şeytan eşşəyinlə düş aşağı. Mən hələ minməmişəm ki, aşağı düşmək istəyim. Get, get. Mən səndən cavabımı almayınca buradan tərpənməyəcəm. Ustam gəldi. Gəl, get, axşam danışarıq. Get. Söz verirsən? Gözləyəcəm, ha. Hə, get, get. Salam. Çox sağ ol. Dünən gecə mən sənə badımcan bişirmişdim. Səhərə kimi oyaq qaldım. Axırda süfrənin kənarında yuxu apardı məni. Gecə yarıya kimi işim var idi. Dükandaydın? Yox. Bəs hardaydın? 100 dəfə sənə demişəm, dükana gəlmə. Dükanın qapısına gəlməyim, bəs səni harda axtarım? Məyər mən itmişəm ki, məni axtarasan? Bəli, itmisən. Bir neçə gündür ki, itmisən. Bu itmək deyil. Qutarmaqdır. Mən sənə demişdim ki, həmişəlik olmayacam, Süməyyə. Sabir, sən Allah belə sözlər demə. Bir mənə bax, bir də özünə. Mən və sən birlikdə heç bir yerə çatmarıq. Mərziyyəni alsan nə olacaq ki? Dünən axşam ustamın evində idim. Mərziyyəyə elçilik elədim. O da qəbul elədi. Mənim ustam mənə çox güvənir. Süməyyə, mənim beynimdə özüm üçün böyük planlarım var. Onun çoxlu mülk və əmlakları, bir neçə dükanları var. Bu kiçik dükana baxma. Məni zavoduna aparmaq qərarına gəlib. İnan, səndən heç bir yerə çatmayacam. Sən... Elə bir adam tapmalısan ki, həmişə yanında otursun. Mənlə xoşbəxt olmazsan. Bizim işimiz daha qutarıb. Nə qədər ki, dalaşmamışıq, bir-birimizdən ayrılaq. Mən hamiləyəm. Nə? Yalan deyirsən? Al. Oxu. Neçə ayda? Hələ 2 aylıqdır. Yenə də şükr eləməliyik. Tanışın var? Tanış nə üçün?
Salmalısan da. Sana nifret ediyorum. Ben sana nifret ediyorum. Katil. Katil. Sana nifret ediyorum. Salam. Koymursan içeri geleyim. Ne işin var? Seninle danışmak istiyorum. Geç görüm kenara. Uşağı özün salmak istiyorsan. Hele o kadar büyümemişim ki kimisi özümden daha çok sevim. Acığına gelse de. Gəlməsə də belədir. Mən özüm üçün bir adam olmaq istəyirəm. Bu yolda əgər lazım gəlsə atamdan da keçərəm ki, o lənətə gəlmişin öz yeri var. Ondan canını qutar. Mən sənin nəyinə aşiq olmuşam? Mənim evimdən çıx bayra. Ne yiyeceksen? Uşağı saldıracağım. Çok yaxşı. Senin nökerinəm. Anamın yadigarıdır. O kadar değerlidir ki əməliyyat xərcini ödəyər. Götür bunu. Allah'ım beni bağışla. Allah'ım beni bağışla. Salam. Burada ne inirsen? Bu Müçtəbanın dayısının maşınıdır. Götürdüm ki seni gezme yaparım. Sen ne inirsen axı? İndiye kimi elini üstüme kaldırmamıştın.
Eğer lazım gelse her gün bu işi görürüm. O evdeki pul ve kızıllar nedir? Onları çantanın içinden taptım. Dedim sahibini tapıp kaytarırım. Seyidin candan da olsun düz deyirəm. Bəs bu? Bəs bunu hardan taptın? Buna görə narahatsan? Onu nə vaxtdan tanıyırsan? Kimi? Sabiri. Sabir kimdir, ay kişinin qızı? Bu çantanı sənə verən. Həmin bu şəklin sahibi. Üzü necə gəldi ki gözlərinə baxsın? Ana, heç bilirsən nə deyirsən? Kaş ki sən mənim yerimə onun üzünə tüpürərdin. Bu şəkil Sabirindi. Atanındı. Amma sən mənə demişdin ki atan ölüb. Yalan dedim. Yalan dedim. O daş ürəkli mənim həyatımı məhv elədi. İndi də səni məndən almaq istəyir. Qoymaram. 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 Kainat Film Stüdyosunda dublaj olunmuştur. Dublajın rejissoru Süleyman Fərzəliyev, ses rejissoru Nigar Urxan, tercüme edenler Süleyman